Bəli. Karantin postlarını göstereceği, orada da sıxlıq var deyirlər. Aslında bu gündelik olarak insanların həqiqətən də bir kifayet kadar vaxt itirdiyi bir yerdir. Yəni burada maşınlar yoxlanılır, dənə-dənə icazən var mı, yox mu, hara gedirsən vesaire. Amma arxada gözləyən yüzlərlə maşın da belə oturur, gözləyir ki, bu bitəcək və gələcək işimizə, gücümüzə. Bunu təşkil eləməyən başqa üsulu var mı? Ya da ki, neyin eləmək olar ki, həmin o vaxt itkisi olmasın? Karantin rejim qaydalarının qorunması ilə bağlı paytaxt ərazisində 50-yə yaxın belə post yaradılıb və bu postlarda bütün sənədlər yoxlanması üçün avtomobillər təxminən 1-2 dəqiqə saxlanılır və nəticədə həmin bu cür postlarda uzun növbələr, belə tıxaclar yaranır. Mən razı deyirəm buna. Çünki bu yolun birinin altında birinin xəstəsi var, birinin problemi var bəlkə. Gün ərzində neçə belə post keçir? Mən birinci dəfədir. Sıxlıq yaranır münasibətdə. Çox pis baxıram da belə işə. Gün ərzində 3 dənə. Belə sıxlıq müşahidə edirsiniz? Bəli, bəli. Necə olsa yaxşı olar? Sıxlıq olmasa yaxşı olar. Hərəkət hissələri məhdudlaşdırıb və xüsusi bir zolaq isə ayrılıb, yalnız operativ nəqliyyat vasitələri, yəni yol patrol xidməti, eləcə də təcili tibbi yardım və fövqəladə hallar üçün nəzərdə tutulan nəqliyyat vasitələrinin keçidinə icazə verilir. Bir sürücünün ən azı yoxlanması üçün 50-55 saniyə vaxt keçir. Nəzərə alsaq ki, nəqliyyat vasitəsində sərnişin də hərəkət edir. Deməli, bir avtomobilin hərəkət etməsinə və ya onun hərəkətinin qadağan edilərək inzibati məsuliyyətə cəlb edilməsinin üçün yoxlanma azı 2 dəqiqə vaxt çəkir. Postlarda sıxlığın yaranmaması üçün sürücülərin üzərinə düşən məsuliyyət də az deyil. Qaydalara riayət, düzgün davranış formalaşarsa, belə şikayətlər çətinliklər də olmaz. Yəni, tövsiyəmiz budur ki, sürücülər də bizi başa düşsün. Çünki karantin rejimidir və postlarda bütün sürücülər hamısı bir-biri dəqiqliklə bu sənədlərin yoxlanması vacib. Bugün yarana bilən süni sıxlığın da başlıca səbəblərindən biri sürücülər tərəfindən də posta yaxınlaşarkən əvvəlcədən sənədlərin hazır formada təqdim etməməsi də təsir göstərir. Bu həssas məqamda qadağadan da, cərmədən də, hətta addım başı yoxlamadan şikayətlənmədən də öndə cəmiyyətimizin, xalqımızın sağlamlığı dayanır. Postlarda bir neçə dəqiqə dayanmaq vaxt itkisindən artıq bir şey deyil. Bəs həyatımız, sağlamlığımız necə? İndi düşünməli olduğumuz əsas məsələ budur.